Hərbi prokurorluğun önündəyik, gördüyünüz kimi. Baxın, hər bir kəsə buradan səslənirəm. Bütün Azərbaycanlara səslənirəm. Bütün dünya Azərbaycana səslənirəm. Qabağımızı kəsən bu polislərə səslənirəm. Daxil İşlər Nazirliyinə səslənirəm. Baş prokurorluğa səslənirəm. Prezidentə səslənirəm. Prezidentə partiyə olan qeyrət doğanlarımıza səslənirəm. Biləsiniz hamınız, biləsiniz bir bura yığılmışsınız. Bu şeytan yuvası çəkin bu. Hərbi prokurorluğu 2017-ci ildə May ayının sonunda isim takatırız Şəfaət İmrənovu sədriyədə. Bax bu şeytan yuvasında və mənim balalarımı qızamalıyım. 2017-ci May ayının içində hər kəs eşitsin. Hər kəs eşitsin. Bax bu hərbi prokurorluğun birinci müavini Şəfaət İmrənovu sədriyədə istifa qatırır və mənim oğlum həmin gün öldürülür. Həmin gün oğlanım aparır. Bax bu şeytan yuvası. Tanrılar Vəliyev Şəfaət İmrənov. Bura ləvv olunmalıdır. Ləvv olunmalıdır bura. Şəfaət İmrənov, Ülvi Əhmədov, istefa, bağlanmalıdır, bağlanmalıdır bu paklar. Sen nereden sonra kapısına? İstefa!
Bu millət xanların, xanlar vəliyyənin sehpasını sürür.